Doppelganger Alman dilindən tərcümədə cüt və genger yeriyən, yəni eyni anda yeriyən, cüt yeriyən mənasına gəlir və əsasən bir insanın, bu fiziki də ola bilər, halüsinasiya da ola bilər, əkizini görməsi, əksi ilə qarşılaşması motividir ki, əslində ilk dəfə ədəbiyyata, romantik Alman ədəbiyyatından 1970-ci ildə Jean Paul'un yazdığı Zibin-Kez əsəri ilə bu termin ilk dəfə işlənilibdir. Amma öncədən də ümumiyyətlə biz müxtəlif mifologiyalarda doppelganger anlayışına rastlaya bilərik. Məsəl üçün, Narkisos dediyimiz öz əksini görür, yəni özünü görür, hansı ki aşiq olur və özünə daha yaxından baxmaq üçün yıxılıb ölür. Bu da doppelganger mifologiyasıdır, əksi ilə qarşılaşma və yaxud da Loki var Skandinav mifologiyasında şeytani təsvir. O da tez-tez öz ciddən cillə girə bilirdi, çünki Loki bir növ şeytani obrazı idi. O da öz əkizi ilə əksini yarada bilir. Və ədəbiyyatda əsasən Dvoynik Dostoyevskinin ötəki filmi də vardı bunun, romanı var. Hansı ki, Dostoyevski bildiyimiz kimi özü də epilepsiya xəstəsi idi. Amma ümumilikdə, yəni doppelganger mövzusu müzakirə olunanda bunu da düşünmək olar ki, ola bilsin ki, o şəxsi təcrübələrindən belə bir əsər yazmışdı. Yəni ilk olaraq Dostoyevskinin bu əsəri, hansı ki, o da Edgar Poe'nun William Wilson əsərindən təsirlənmişdir. Və yenicə bitirdiyim Alman romantik ədəbiyyatından Hoffmanın Şeytan İksiri əsəri. Əsasən bu əsərdən bəhs eləyəcəm, yeni bitirdim, amma ümumilikdə də doppelganger anlayışından danışacağım, filmlərdən də danışacağım. Deməli, doppelganger əsasən insanın, bu qorxu filmlərdə də çox istifadə olunur və həqiqətən mənə də ürpərdici gəlir bir fikir olaraq. İnsanın öz eyni ilə özünə bənzəyən bir əksini görməsi. Məsələn, sosial şəbəkələrdə də çox tez-tez belə fotolar paylaşırlar. Muzeylərdə portretlərin qabağında bənzərləri ilə indiki dönəmdəki insanların bənzər eyni anda şəkilləri. Bunlar doppelgangerə nümunədir. Və yaxud da, məsələn, əslində tarixdə də Mary Shelley-in tutalım həyat yoldaşı var, Percy Shelley. O Mary Shelley özü bunu qeyd eləmişdi ki, o öz doppelgangerini görür və məsələn o 29 gün sonra gördüyün dediyindən 29 yaşında suda boğularaq ölür. Çünki doppelganger ümumilikdə Alman, ümumiyyətlə yəni mifologiyalarda da, xalq folklorunda da negativ qarşılanır. Yəni insanın bir doppelgangerini, öz əksini görməsi bir növ şər hadisələrin baş verəcəyinə xəbərdarlıq kimidir. Və yaxud da ki, Amerikanın prezidenti Abraham Lincoln tutalım, o da öz evə gələndə prezident seçildiyi gün həyat yoldaşına aynada öz əksini gördüyünü deyir. Yəni, əksi olmur, ondan əlavə də iki şəxs görür aynada ki, bu da negativ deyilir və daha sonra da Lincoln ölür. Və yaxud da Maupassant var, fransız yazar, mənim çox sevdiyim yazarlardan. O da bir gün evə gələndə doppelgangerini gördüyünü iddia edir ki, onun kimi yazarlar yazır və daha sonra həyatın sonlarına yaxın Maupassantda psixoloji sarsıntılar keçirir. Bunlar tarixi şəxsiyyətlərin yaşadıqlarıdır və yaxud da Alman ədəbiyyatından yenə də Goethe var. O da özünün bir gün yolda gedərkən qarşıdan gələn əkizini gördüyünü deyir. Daha sonra gələcəkdə, yəni irəliləyən zamanlarda eyni, yəni gördüyü obrazı, eyni o geyimdə özünü görür, bir növ dejavu kimi. Bu da qeydlərdə var. Daha sonra, yəni bir çox belə tarixi, hətta belə bir cinayət də var. Yəni tarixdə insanlar real olaraq öz əkslərini gördüklərini iddia edirlər. Belə кейslər də var. Hətta belə bir sayt var ki, insanlar orada öz doppelgangerlərini tapmaq üçün şəkillərini yerləşdirirlər və dünyanın harasındasa əksi varsa, hətta belə proqram da var idi ki, dünyada neçə bənzərim var. Yəni bu tip saytlar da var.
Amma məsələn bir dənə də case var idi ki, bu adam da eyni ilə öz oxşarını görür və onlar qan analizi filan verirlər ki, qohum, yəni DNT analizi verirlər və əslində heç bir qan qohumluğu DNT-lərə uyğun gəlmir. Yəni aralarında heç bir qohumluq əlaqəsi yoxdur. Çünki elmdə məsəl üçün bənzərlik mövzusu qohumlar arasında açıqlanır. Bacı qardaşa tutalım, bacı bacıya oxşaya bilir. Amma bunlar əslində oxşarlıq da deyil. Doppelganger tamamilə eynindir, əkizin deməkdir. Deməli, Şeytan İksirindən birinci danışım və Hitchcock'un bu mövzuda çox qəşəng bir filmini deyəcəm. Şeytan İksirində Hoffmanın bir rahibdir və biraz kölgə arxetipinə də oxşuyur, Shadow'a da oxşuyur, amma kölgə arxetipi daha çox psixoanalizmə Jung gətirmişdi və insanın qaranlıq tərəfidir. Bu isə tam olaraq qaranlıq tərəfi deyə bilmirik. Yəni əslində əkizidir, eynisidir. Dediyim kimi bir də bunu real olaraq da görürlər. Əslində bu arada bunu da deyim, yadımdan çıxmamış. Psixologiyada da termin olaraq belə bir sendrom yoxdur. Amma ki, doppelgangerini gördüyünü, əkizini gördüyünü iddia edən adamlar əsasən şəxsiyyət bölünməsi, epilepsiya, məsələn Dostoyevskidə olduğu kimi və yaxud da ki, şizofreniya əlamətləridir. Yəni bir insan öz əksini görürsə, artıq onda şəxsiyyət parçalanması kimi psixoloji müalicəsini də yəni bu yöndə eləyirlər. Və bir dənə case var idi, o mənə çox maraqlı idi ki, bir oğlan səhər oyanır və özünün doppelgangerini görür, əkizini görür ki, o yemək yeri hazırlanır, doppelganger isə yataqdan çıxmır və s. Sonra yəni müalicə edirlər. Demək ki, nevroloji bir xəstəlikdir. Amma yəni dediyim kimi tarixdə də real belə birə-bir eyni əkizi olan adamlar da var. Biraz panormal nəysə anladınız. O hadisələrə də bənzəyir, bilmirəm. Şeytan İksirində bir rahibdir. Və o rahibsənsə dünyavi şeylərdən, həzlərdən məhrumsan. Rahiblər bildiyimiz kimi əsasən özünü mənəvi dünyaya, Allaha, dinə həsr eləmiş olursan. Bu da deməkdir ki, məsələn, orada iksir, o şeytan iksiri dediyimiz iksir, onu içməsi qadağan olunur. Hətta keşişlərdən biri xəbərdarlıq da eləyir ki, sən bu iksiri içə bilməzsən, yəni qadağan edilir. Və günlərin bir günü Medardus adlanır rahibin adı. Medardus öz belə deyim, iksiri içir və nəfsinə qalib gələ bilmir deyəcəkdim. İksiri içir və bundan sonra hadisələr cərəyan edir. Yəni şeytan iksiri bu iksirdir ki, o iksirdən sonra Medardus Victorinlə, yəni öz doppelganger ilə qarşılaşır. Əsər haqqında əslində negativ fikirlər də var idi, amma mən oxudum, biraz da çətinlik çəkdim oxumaqda və çox bəyəndim, sözün düzü. Çünki bir neçə mövzu işlənilir. Deməli, içəndən sonra artıq rahib Medardusa deyir ki, sən artıq dünyavi həzlərə bulaşmısan, artıq sən din adamı ola bilməzsən və kilsədən uzaqlaşdırır. Medardus kilsədən çıxandan sonra ilk olaraq oxucun özü də çaşbaş qalır. Medardus kimi, yəni biz elə bil ki, bir növ Medardusun yaşadıklarını onun gözündən oxucu Hoffman bizə təsvir eləyir. Yəni özümüzü hekayənin içində hiss edirəm. Mənim çox sevdiyim tərəfi bu oldu ki, mən də anlaya bilmirdim. Yəni orada ikinci bir şəxs varmı? Orada bir psixoloji pozuntudumu, yoxsa real belə bir hadisə varmı? Əsərin gücü də mənə görə, təsir gücü də mənim üçün şəxsən bu idi. Çünki dediyim kimi, yəni oradan kilsədən uzaqlaşdıqdan sonra bir cinayətə bulaşır. Amma cinayəti eləyəndən sonra onun eyni bənzəri ilə başqa bir adam səhv salır Medardusu. Biz də anlaya bilmirik ki, Medardus mu eləyib cinayəti, yoxsa başqası mı eləyib? Yəni o da anlamır içində olduğu situasiyanı. Biz də anlamırıq, amma onun eyni ilə birə-bir bənzəri görünür və ilk əvvəl o da düşünür ki, yəni bu bir fürsətdir, onun bənzərliyindən istifadə edib mən bu cinayətdən sıyrıla bilərəm. Daha sonraki əslində hadisələrin gedişatında başqa obrazlar da var. Məsələn, iki adları təbii ki, yadımda qalmayıb. İki qadın obrazı var. Bunlardan biri
femme fatale deyə biləcəyimiz qadın obrazı idi əslində. Şeytani qadın idi, şəhvət dolu, manipulativ, gözəl bir qadındı. Digəri isə bildiyimiz Viktoriya dönəmindəki ev mələyi anlayışına uyğun, daha çox şəhvət hissi olmayan, saf, mələk, məsum bu tip bir qadındır ki, bunlar da öz-özlüyündə şəxsiyyət pozulmasında Medardusun rol oynayır. Yəni o həm o şəhvət dolu qadına doğru çəkilir, həm də eyni zamanda əslində o saf görünən qadını sevir. Əslində onu axtarmaq üçün bir növ yola çıxır. Yəni ilk olaraq burada da yaradılış hekayəsindəki kimi Medardusu yoldan çıxardan bir qadına aşiq olur gözəlliyinə, onun arxasınca gedir. Yəni belə bir oxuma da eləyə bilərik. Daha sonradan hekayənin sonlarında bir neçə cinayətlər olur. Yenə də deyirəm, biz biraz qarışıqlıq yaşayırıq ki, bu hadisələr, yəni varmı belə bir şəxs, belə bir Viktoriya varmı, yoxsa halüsinasiya mı görür? Amma əsərin sonlarında aydın olur ki, Viktorun əslində onun ögey qardaşıdır. Yəni belə bir obraz var və ataları eyni olur, anaları ayrıdır və öz ögey qardaşıdır. Viktorin əslində nəyə görə Medardusun doppelgangeridir? Çünki Viktorin Medardusun eləmək çəkindiyi, qorxduğu, çünki o bir rahibdir, artıq dini qısıtlamaları var, çəkindiyi, məsələn, şəhvət hissi tutan, çəkinir, cinayətlər və s. Yəni onun qaranlıq tərəfidir. Viktorin Medardusun qaranlıq tərəfidir. Onun çəkindiyi, həyata keçirmədiyi, bastırdığı hisslərin hamısını Viktorin asanlıqla eləyir. Və ona görə də bir növ Viktorini hardasa kölgə arxetipi də deyə bilərik Medardusun. Deməli, bunu Freud analizi eləsək, deyə bilərik ki, deməli, iksiri içməsi, yəni qadağan edilmiş bir içkini içməsi iddi. Artıq o iksiri içəndən sonra, şeytan iksirini içəndən sonra artıq onun o istəyən, yəni cəmiyyətin normalarına id nə idi? Yəni o cəmiyyətin normlarını tanımır. Sadəcə istəyir. Yəni uşaqda id, məsəl üçün uşaqlarda ancaq istəyirlər. Yəni onlar üçün tutalım, böyük adam məsələn izah edə bilirsən ki, cəmiyyət içindəyi avtobusda yox, sən ağlama və yaxud da ki, filan şeyə pulumuz yoxdur, alma. Uşaqlarda o inkişaf eləmədiyi üçün id olur. Təməl acamsa yemək istəyirəm, yəni sadəcə istəmək. Və superegoda bunun qarşı əksidir. Yəni sənə izah eləyir ki, o tərəfində normlar var və yaxud da ki, başqa səbəblər var, sən bunu eləyə bilməzsən. Egoda dediyimiz kimi əslində qərar verici qüvvədir. Və deməli, əslində yəni o istəyən tərəf əslində id olur. Və burada da iksir içəndən sonra o bastırılmış tərəfi, hansı ki, tutam cinayət eləyir, pis şeytan əməllər eləyir, id tərəfi ön plana çıxır və Medardus bu idlə, yəni o şeytani tərəfi ilə mübarizə aparmalıdır. Əsərin sonunda əslində yəni oxucuya əslində qalıbdır, belə deyim. Çünki orada Viktorina qarşılaşandan sonra, öz əkizi ilə qarşılaşdıqdan sonra onu yəni hər cür anlamaq olar. Çünki məsələn Jungian psixologiyada Jung deyirdi ki, insanın ancaq öz o qaranlıq tərəfini, o bastırılmış duyğularını üzləşərək olğunlaşa bilər. Burada da yəni əslində Medardus əkizi ilə qarşılaşır, yəni bir növ öz qaranlıq tərəfinin doppelgangerini görür. Yəni əslində hekayə belə bitir, yəni belə bir obraz olur, Viktorin olur əslində. Dediyim kimi bir də iki qadın obrazı var, biri şeytani, biri mələk obrazı və o qadınların da eyni ilə Medardusun psixoloji pozuntusu və yaxud da ki, şəxsiyyət bölünməsində, psixoloji durumundakı gedişatında rol oynayır hər iki qadın. Ümumilikdə dediyim kimi, yəni doppelgangerini görmək həm mənfi qəbullanılır, həm də ki, şəxsiyyət pozuntusu, psixoloji pozuntu, nevroloji problem, yəni belə algılanır. Deməli, Dvaynoy Dostoyevskinin əsərində, əslində Substance filmində danışmışdım bu əsərdən ki,
Edgar Poe'nun əsərindən də təsirlənibdir. Amma mən düşünürəm ki, Dostoyevskinin epilepsi xəstəsi olmasının da bəlkə də bir təsiri var bunda. Orada da, hətta bunun filmi də var idi. Günlərin bir günü qəhrəman özünün əksini görür, hansı ki, o Dvaynoyda obraz cəmiyyətə uyğunlaşa bilməyən, çox utancaq, hətta sevdiyi qıza belə yaxınlaşa bilməyən bir obraz olur. Və günlərin bir günü o öz əksi ilə qarşılaşır. Yəni, eynilə onun kimi bir obrazdır və ilk əvvəllər ona müsbət davransa da, sonra görür ki, onun əksi əslində ona qarşı pis davranır. İşdə onun iş yoldaşları ilə arasını pozur və yaxud da ki, sevdiyi qadınla tutalım, o münasibət qura bilmirdi. Amma bu əkizi gedib asanlıq sevdiyi qızla münasibət qurur və s. Bu da şəxsiyyət pozuntusuna doppelganger mövzusunda yazılmış bir əsər idi. Və yaxud da ki, William Wilson, yəni orada da öz əksini görür, tam gənclik dövrlərindən, məktəb illərindən və daha sonra da burada əslində kölgə arxetipi kimi də dəyərləndirmək olur. Əslində Edgar Allan Poe'nun William Wilson'da o daxili qorxu, çünki Edgar Poe xarici qorxudan əlavə qorxunu insanın daxili qorxusuna gətirmişdi ədəbiyyatda. Və burada da William Wilson obrazın mənfi tərəfləri, bastırmaq istədiyi tərəfləri olur və sonunda da onu öldürür. Yəni, William Wilson öldürməklə bir növ özünü də öldürmüş olur həm də ki, bəlkə də o içindəki o qaranlıq tərəfindən tanış olur, onu boğur. Yəni, hər cür anlamaq olar. Amma dediyim kimi, yəni, realda da belə keyslər var ki, tarixdə də bir neçə şəxsiyyətlər öz doppelgengerlərini görüblər. Bu, əsasən qorxu filmlərində də çox işlənilir, insanın öz əksini görməsi və həqiqətən mənə də belə qorxur gəlir, bilmərəm, yəni nə reaksiya verərəm öz əksimi görsəm. Bir də əslində bir neçə film var, amma Hitchcock'un Vertigo əsərini, filmini nümunə götürmək olar. Vertigo'da deməli, bu arada çox məsləhət verə biləcəyim bir filmdir. Hitchcock təbii ki, dahi də o müzakirə olunmaz, amma ən yaxşı filmlərindən biridir Vertigo. Vertigo'da da bir dedektiv artıq yüksəklik qorxusuna görə, Vertigo yüksəklik qorxusu deməkmiş və bu qorxusuna görə artıq bu işlə məşğul olmur. Amma bir gün bir dostu, tanışı ona həyat yoldaşını izləməsini tapşırır. O da düşünür ki, yəni burada təhlükəli bir durum yoxdur. Hətta filmin başlanğıcında göstərilir ki, o cinayətkarı qovalayanda yıxılır, göydən daha doğrusu tutur və aşağıya baxır. İlk dəfə orada, yəni izləyici olaraq biz də o qorxunu görürük aşağıya baxanda, yüksəklik qorxusunu və daha sonra dostunu xilas eləməyə çalışanda özü də ölür. Həm günahkarlıq hissi olur, həm yəni qorxusu buradan yaranır və daha sonra o dedektiv kimi təqib eləməyə başlayır qadını və qadının intihar eləməyə çalışdığını görür. Bir dəfə qadını xilas eləyir, hətta orada bir səhnə olur, o da xoşuma gəlmişdi, deyir, Çin bir məsələ var Çinlilərin ki, insan intihardan xilas elədiyi bir adamla məsuliyyət daşıyır və bunların arasında sevgi hekayəsi yaranır. Biraz burada da qarışıqlıq yaşayır, çünki bir sevdiyi qadın bir həm onun işidir, həm də ki dostunun arvadıdır. Daha sonra isə bu qadın kilsəyə çıxaraq intihar eləyir. Deməli, qəhrəmanımız gedib çətinlik çəkdiyi üçün, yuxarı çıxmaqda çətinlik çəkdiyi üçün, yüksəklik qorxusu olduğu üçün xilas edə bilmir və qadın ölür. Daha sonradan o qadının eynisi ilə, doppelganger ilə qarşılaşır. Judy olur adı, qarşılaşır və sadəcə biraz fərqləri olur. Məsələn, saçı fərqli rəngdə olur, geyimi fərqli olur. Judy'ni eyni ilə o itirdiyi, sevdiyi qadına bənzətməyə başlayır. Onun kimi geyindirir, saçını onun rəngində boyur və s. Burada əslində doppelgangerini yaşayan elə Judy obrazı olur. O əslində bir aktrisa olur. Təbii ki, biz filmin finalında bunu anlayırıq. Aktrisadır və əslində bizim qəhrəmanımıza, dedektivə iş verən
adam öz həyat yoldaşını öldürür, var-dövlətinə görə mənimsəmək üçün və belə bir plan qururlar ki, bu duruma da şahid kimi, yəni köhnə detektivdir və onun şahidliyi işə yarayar. Yəni bir növ cinayəti bağlamaq üçün bu adamı burada istifadə eləyirlər. Çünki plan belə qurulur ki, yəni yüksəkliyə çıxıb qadın özünü atanda eyni anda həmən adam öz həyat yoldaşını öldürəcək və detektiv də buna şahid olacaq. Amma həmən anda planlanan budur ki, o yüksəkliyə detektiv yüksəklik qorxusu olduğu üçün çıxa bilmir. Və çıxa bilmədiyi üçün də yəni o anda hadisələrə dəyişikliklər edilir və sonda onsuz da cinayəti anlayır, istifadə olunduğunu anlayır. Yəni buradakı Jude obrazı həm qurban, həm belə travmatik bir obrazdır. Özü də istifadə olunur. Özünün də doppelgangeri belə olur ki, o dönüşdürmək istəyir Judy'ni, aktrisanı, qızın adını Madeline. Madeline nə aşiq olur, amma Madeline'i intihar eləyəndən sonra, yəni ikisi əslində Madeline və Judy eyni qadındır. Sadəcə olaraq bizim qəhrəmanımız onu itirdiyini düşünür və Judy'ni eyni Madeline kimi əslində öz-özünün doppelganger olması mövzusu. Yəni bu filmdə məsləhət görərdim hər mənada. Doppelganger dediyim kimi ədəbiyyatda da, folklorda da, mifologiyalarda da işlənən bir mövzudur. Hətta psixoloqlarda nevrotik xəstəlikdir, yəni tibbdə də var belə bir xəstəlik, halüsinasiyalar kimi dəyərləndirilir. Tarixdə də belə doppelgangerini gördüyünü iddialayan adamlar var. Bu da belə, yəni oxuduğum və çox çətinlik çəkdiyim, amma eyni zamanda da çox həzz aldığım Şeytan İksiri əsərim. Doppelganger mövzusunda məsləhət verə biləcəyim bir əsərdir, o qədər də bilinməsə də və tənqidçilər tərəfindən də bilmirəm, yəni doppelganger deyəndə əsasən dediyim kimi bu kitablar çıxır, amma negativ fikirlər də var. Mənə görə mən çox bəyəndim və bu mövzuda oxumaq üçün mürəkkəb olduğunu nəzərə alaraq bu mövzuda oxuma eləmək istəsəz, Hoffman'ın Şeytan İksirini oxuya bilərsiniz və yaxud da ki Hitchcock'un Vertigo filmini izləyə bilərsiniz. Bunu deyirəm ki, tam anlata bildim. Çünki mən özüm də biraz kölgə, Shadow'la qarışıq salırdım. Yəni dediyim kimi bənzərliklər var. Biri folklordur, biri tamamilə Jung'un gətirdiyi bir termindir. Psixanalizmə. Belə, yəni deyəcəklərimi düşünürəm ki, xatırlama eləmək istəyirəm, amma unutduğum məncə belə bir şey yoxdur. Bir də maraqlıdır, yəni məsəl üçün ən çox bunların arasında tarixi şəxsiyyətlərin, yəni doppelgangerini gördüyünü iddia edən şəxsləri oxuyanda ən maraqlı gələn Goethe olmuşdu. Çünki o gələcəkdəki əksini görür. Bu arada dediyim 1970-ci ildə ilk dəfə ədəbiyyata gətirən Jean-Paul'un Ziven Case əsərində də elə eyni ilə qəhrəman gələcəkdən özünü görür, yəni öz gələcəyini görür. Bundan sonra onlar içində mənəvi böhran yaşayır. Yəni əsərin də mövzusu budur, şəxsiyyət pozuntusu, mənəvi böhran, ikilənmə, ikiləşmə. Yəni bu hadisələr də öz gələcəkdəki əksini görməsi ilə başlayır. Goethe'nin də yəni özünü yəni gələcək versiyasını görməsi və illər sonra o gördüyü obrazdakı geyimdə həmən yerdə olması bir növ həm dediyim kimi dejavu, həm də bilmirəm, biraz adını deyə bilmədiyim hadisələri xatırladır. Araşdırma edə bilərsiniz, qorxu filmlərində də çox istifadə olunur bu motiv. Güzgüdə məsəl üçün hətta vampirlərə də hardasa doppelganger demək olar, çünki həm ölüdülər onlar, həm də ki, yəni yaşayırlar, həm o dünyaya aiddirlər. Bir də şey var idi, Yunan mifologiyasında Persipos var idi, məsəl üçün həm yer altına idarə eləyirdi, həm də yerin üstünü, yəni həm ölüydü, həm diri. Bilmirəm nə qədər uğurlu doppelgangerdir. Ümumilikdə yəni deyəcəklərim bu qədər.